Prezident İlham Əliyev Şuşa rayonunun Kiçik Qaladərəsi kəndində fərdi evlərin və infrastrukturun bərpası sahəsində görülən işlərlə tanış olub və kəndə qayıdan sakinlərlə görüşüb. Şuşa rayonunda Prezidentin xüsusi nümayəndəsi Aydın Kərimov dövlət başçısına kənddə görülmüş işlər barədə məlumat verib. Bildirilib ki, Kiçik Qaladərəsində 66 fərdi ev var. Onlardan 19-u yararsız, 47-si isə qismən yararlıdır. Bu evlərdən artıq 26-sı istismara hazırdır. Gələn il isə 21 ev hazır olacaq. İlkin mərhələdə kəndə 51 nəfərdən ibarət 15 ailə qayıdıb. Bu ilin sonunadək isə daha 11 ailə qayıdacaq. Kənddə sosial infrastrukturun yaradılması istiqamətində bir sıra işlər görülüb. Yeni qaz və su xətləri çəkilib, arteziyan quyusu bərpa edilib və hazırda 26 fərdi ev su şəbəkəsinə qoşulub. Transformator məntəqəsi quraşdırılıb, elektrik hava xətləri bərpa olunub. Sakinlərin istirahəti üçün park və bayraq meydanı salınıb, kənd daxili yollar asfaltlanıb. Qeyd edək ki, Kiçik Qaladərəsi Şuşa rayonunun Qaladərəsi kənd inzibati ərazi dairəsinə daxildir və rayon mərkəzindən 40 km cənub-qərbdə yerləşir. Kənd 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdu. 2023-cü ildə antiterror əməliyyatı nəticəsində kəndin işğalına son qoyulub. İşğaldan əvvəl kənd sakinləri əsasən heyvandarlıq, tərəvəzçilik və arıçılıqla məşğul olublar. Kənddə orta məktəb, uşaq bağçası, mədəniyyət evi, kitabxana və tibb məntəqəsi və rabitə şöbəsi fəaliyyət göstərirdi. Dövlət başçısı kənd sakini Əsəd Əsədovun evində qonaq olub. Siz bizim başımızda çok sağ olun. Yaxşı. Sizin sayenizde Allah. Bəli, şükür Allah'a. Allah şəhidlər. Doğma Qarabağa qayıtmısınız. Elbette o da sizin sayenizde. Şehitlerimiz Allah rahmet etsin. Onların sayenizde. Başlarında sizin. Ali Başkan. Ev şəraiti necədir? Çok güzel. Sizin sayenizde. Bəli, elbette yaxşıdır. Çok güzel. Minnettarım. Her bir şey yerinden. İşğal dövründə harada məşğullaşmışsınız? Qaradağ rayonu Ümid qəsəbəsi. Ümid qəsəbəsi. Bəli. Orada biz 90-cı illərin sonlarında Ümid qəsəbəsini qaldıq. Bildim. O vaxtdan elə orada qaldı. Rəhmətlik baba. Bəli, orada qaldı. Elə o vaxtında qaldı. Necəsən qızım? Allah sizdən razı olsun. Nə gerçəkdir? Cənab Prezident, yenə deyəm, bak bu mənzərəni görür ya, o da sizin sayenizdə adamsın. Allah Teala sizi var etsin. Ədalət bərpa edildi. Bəli, o da sizin sayenizdə olmamsın. Dəmir yumruq hara vursan, ora Azərbaycandır. Bəli. Uzun illər işğal altındaydı. Bəli, əlbəttə. Siz Azərbaycanın tarixini yazdınız. Yazdınız. Allah sizden razı olsun. Minnettarım. Allah sizi mümbudar eləsin. Allah Teala sizi bizim başımızda her şey eləmesin. Gelirsən burada bir ət çalır gelsin. Cənab Prezident Əsəd kişi Vətən müharibəsinin 44 iştirakçısı olmuşdu. Sizin tərəfinizdən 2 medalla təqdim olmuşdu. Görürsən anasını yanına istəyir. Gəl şəkil çəkdirək sonra. O birisi qız onu. Gülər. Ondan ayrı çəkdirək. Deyəsən mənə öyrəşdi. Hansı istiqamətdə? Cəbrayıl Zəngəran istiqamətdə. Gülabit'ten meydana düştük biz. Oradan arayla. Bəli. Sizin ikilere meydana təqdim edəsiniz. Gönüllü görürsünüz. Bəli, gönüllü görürsünüz. Hoş geldiniz. Sağ olun. 1, 2, 3. Bu da can. Bəli. Yemək otağı. Medallarını sizdə. Kupa medallarını burada. Açıl Qubatlı. Bu da Vətən müharibəsi işlərisi. Allah sizden var. Çok sağ olun. Sağ olun. Allah sizden razı olsun. Sizin kadarıyla. Bunun altında yazılmış tikilər də var. Yəni tam təsərrüfat imkanları böyüdür. Mənzərə də çox gözəl. Çok güzel. Ümid qəsəbəsidir. Mənzərə belə deyil. Cənab Prezident. Torpağıydı. Toz torpağı. Cənab Prezident, Torpaqdan da bize orada çok nemişliydi. Çok güzel. Çok nemişliydi.
Allah sizden razı olsun. Burası kurort yeri. Bəli, kurort. Bura heç kimə nəsib olmur. Heç o anama alır, nəsib olmur. Buranın havası, suyu, Çok güzel, çok güzel. təbiəti. Sizin sayənizdə. Belə səhər açılanda adam baxanda göz oxşar. Bəli, meyvələri, ağacı var, kiraz ağacı var. Gilas alma. Hər bir şey var. Bura sizindir. Bura, hə, bura bax, elə belə. Ay, gəl, salar ki, qaçdın. Hara qaçdığını gör. Baba da şəkil çəkdi. Babayla şəkil çəkdi. Adı nədir? Gülər. Gülər, maşallah. Maşallah Gülər olsun, qalan Cənab Prezident, şəkil çəkdirmək olarsa. Ay, gəlin çəkdir. Bu heyvan. Bəli, heyvadır. Armud ağacıdır, heyvadır. Gəl. Gəlin sizə. Ramız dedik. Burada nə ilə məşğul olacaqsınız? İnşallah bu da hələ mən işləyirəm. Çək qızım, gəl. Canım, gəl. Babanı öp. Babanı Səndir. Sen de babanı öp. Çox. Əsəd nəylə məşğul olsun? Hal-hazırda işləyirəm, Polat yolunda işləyirəm. İnşallah gələcəkdə əgər icazə olsa, burada özü üçün biraz heyvan da saxlayacaq. Əgər icazə olsa. Yox, icazə yox, məsləhətdir. Məsləhət. Mütləq. Biz ferma təsərrüfatlarına artıq böyük adresində şərait yaratdıq yığıcama. Burada da Bəli, bəli. Burada indi bu qədər yem var malqara üçün. Heyvan saxlayın, quş saxlayın. Cənab Prezident, Yəni bu torpaqdan istifadə eləyin. Su da var. Bostan eləyəcək. Bostan. Cənab Prezident, çox sağ olun. Bax, bu Allah şərəfi bizə köməyiniz borcumuzu olsun. verdiniz. Sənin Allah başına sizdən qoyun. həmişə razı olsun. Allah Çox sağ təbrik olun. edirəm. Həmişə var. Minnətdarım. Xoşbaxt olun. Siz sağ olun. Allah köməyiniz Allah olsun. falanı sağlasın. Sağ olun. Sonra Prezident İlham Əliyev kəndə qayıdan sakinlərlə görüşüb.